Bu gün Bakı Ağır Cinayətlər Məhkəməsində kriminalaz.com saytının baş redaktoru Anar Məmmədovun cinayət işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Anar Məmmədov hakimdən ona bəraət verilməsini istəyib. Növbəti proses martın 18-nə təyin olunub. Həmin gün Anar Məmmədov son sözünü deyəcək. Bu gün məhkəmədə çıxış elədik və Anar Məmmədova bəraət istədim. Ona məndə heç bir cinayət tərkibi yoxdur. Bütün verilmiş ittihamlar uydurmadır, heç bir hüquqi əsas olmayan ittihamlardır. Və inanıram ki, ən azı istəyirik ki, məhkəmə bəraət versin, qanunlu bir qərar qəbul edəsin. Keçirildi. Artıq bilirsiniz ki, məhkəmə istintaqı başa çatıbdır. Bu gün 6 aya yaxın iqtidai istintaq gedibdir mənim cinayət işimlə bağlı. 3 ayda da məhkəmə, Ağır Cinayətlər Məhkəməsində məhkəmə istintaqı davam edir. Bugün vəkilim Yelçin Sadıqov müdafiə çıxış etdi. O əsaslandırdı ki, mənə qarşı irəli sürmüş iddiamlar əsassızdır. Yazılarda heç bir dövlət əleyhinə çağırış yoxdur. Eyni zamanda mənim vəzifə iddiam verilmiş vəzifə saxtakarlığı və vəsait sələtdən aşmaqla bağlı Azərbaycan qanunvericiliyini əsaslandırır ki, mənə qarşı bu iddiamlar verilə bilməz. Mən də məhkəmə də bütün məhkəmə istintaqı boyda məlum oldu ki, bütün mənə qarşı verilən iddiamlar söz yığınından ibarətdir. Şahidlər, yalançı şahidlər gətirilib, əleyhimə ifadə verilib. Bundan əlavə mənə qarşı dövlət əleyhinə çağırış Elmir Akademiyasının İnsan Haqları İnstitutunun ekspert tərəfindən rəy verilibdir və məlum olur ki, bugün həmin ekspertin, ümumiyyətlə politoloji rəy verən ekspertin politoloji ixtisası yoxdur. Eyni zamanda istinad çağırış əleyhinə rəy verərkən heç bir ədəbiyyata istinad etməyib. Bu isə qanun pozuntusu hesab olunur. Bunu məhkəmədə vəkil Metin Sağın məhkəməyə bildirdi və xahiş etdi ki, məhkəmə ekspertin rəyin sübutlar siyasından çıxarsın. Eyni zamanda şahidlərin yalan ifadələri sübutlar siyasından çıxarsın və mənə bəraət hökmü istənilməsi xahiş olundu. Mənim növbəti proses ayın martın 18-nə təyin olunub. Həmin vaxt mən son söz deməliyəm.